1997-ci ildə anadan olmuşam Sumqayıt şəhərində. 14 nömrəli məktəbdə oxumuşam və 14 nömrəli məktəbdə oxumuşam. 9-cu sinifdə oxuyanda məşqçi Tural müəllim məktəbə gəldi və mənim uşaq vaxtlarımdan məşqə həvəsim var idi, cüdoya həvəsim var idi. Sonra Tural müəllim bizim məktəbə gəldi. Güləş məktəbi açılmışdı Sumqayıtda yeni. Ora çağırdı. Mən də getdim. Xoşuma gəlirdi. Həvəsim artdı. Güləşə dair də həvəsim artdı. Sonra orada məşqlərə başladım. Sumqayıt şəhərində oxuduğum 14 nömrəli məktəbdə, bitirdiyim 14 nömrəli məktəbdə direktoru xanım Həsənova minnətdarlığımı bildirirəm ki, mənə yaratdığı şəraitə görə mənim idmana həvəsim var idi. Yəni mənə məktəbdən icazə verirdi, yəni idmana gəlim, idmanla məşğul olum onlara. Bir də bədən tərbiyə müəllimlərim, Polad müəllimə, Cəbbar müəllimə minnətdarlığımı, əsas olaraq şəxsi məşqçim Tural müəllimə. Birinci minnətdarlığımı bildirirəm şəxsi məşqçim Tural Əliyevə və qardaşı Xəyal Əliyevə. Üstümdə çox əziyyət çəkiblər. Əsas da Tural Əliyev üstümdə çox əziyyət çəkib. Həmişə yanımda olub, həmişə mənlə yarışlara gedib. Və minnətdarlığımı bildirirəm yığma komanda məşqçiləri Aslan Ağayevə, Yaqub Məmmədova, Həsrət Məmmədiyarova ki, mənə diqqət qayğı göstəriblər, üstümdə əziyyət çəkiblər. Sağ olsun. Nəsirova Türkan Sumqayıt Güləş Məktəbinin yetirməsidir. Perspektivli bir idmançıdır. Hal-hazırda deməli gənclərdən ibarət yığma komandanın heyətinə namizəd idmançılardan biridir. Və artıq keçən il gənclərdən ibarət yığma komandanın tərkibində dünya birinciliyində 3-cü yer qazanmışdır, bürünc medal. Və həmçinin yeni yetmələrin Avropa birinciliyində qızıl medal qazanmışdır. Bizim ona böyük ümidlərimiz var. Sözsüz ki, gərgin əməyin sayəsində o güləşdə istədiyinə nail ola bilər. Bu təcrübə cəhətdən sübuta yetirilmişdir, bir amildir və idmançının özündən çox şey asılır. Və çalışqan bir idmançıdır, mən deyərdim ki, mübariz keyfiyyətləri çoxdur, ucuma meyilli idmançıdır. Bu onun üstün cəhətlərindən biridir. İlk uğurum 2012-ci ildə keçirilən Azərbaycanda dünya birinciliyi olub və orada çox həyəcanlıydım. Orada ikinci yer tutdum. 2013-cü ildə Montenegro'nun Var şəhərində Avropa birinciliyində 3-cü yerə tutdum və əsas olaraq 2014 bu il çox məsuliyyətli olmaq lazım idi ki, əsas olimpiya oyunları var idi, ikinci yay olimpiya oyunları. Ona görə Bolqariyada keçirilən Samokov şəhərində Avropa birinciliyi oldu. Orada birinci yerə çıxdım. Olimpiya oyunlarına lisenziya qazandım. Sonra gənclərin Avropa birinciliyi oldu. Orada üçüncü yerə çıxdım. Və son yeni etmələrin dünya birinciliyi oldu. Orada üçüncü yerə çıxdım.
Belə heç kimə bənzəmək istəmirəm. Yəni özüm olmaq istəyirəm, özüm kimi iz qoymaq istəyirəm. Dövlətimizin başçısı cənab prezident İlham Əliyevə minnətdarlığımızı bildirir ki, bizə əsas da güləşə böyük qayğı diqqət göstərir və Azərbaycan Güləş Federasiyasına minnətdarlığımızı bildirir ki, bizə belə qayğı göstərir, bizim yeməyimizi, geyimimizi, qalmağımızı hamısını özü təmin edir, yarışlara göndərir. Minnətdarlığı düzün söz çox yorğun oluruq da. Əsas birinci gedib, yəni yemək yeri yatırıq. Su durandan sonra bayır axşamlar praqulka eləyirik. Yəni musiqiyə qulaq asıram belə. Düzdür, dəyişir gənclər arasında, yəni öz yaşlarım arasında həm yaxşı olursan, yaxşı bir idmançı kimi tanınırsan, hörmət qoyurlar.